11 oktyabr Montenegro'da Avropa Kubokunda 63 kilo yarım çeki dərəcəsində Malik Mangus Hasanov Fransalı Luni Hamru ilə qarşılaşdı. Yaxın məsafənin kirliliyindən sol zərbə ilə Hasanov uğurlu çıxır. Hərarət qalxır. Malik kombinasiyaları ilə Fransalını kanatları sıxır. Amma Hamru tək zərbələrlə hücumu kəsir. Növbəti anda Hasanov Roy Jones sayığı fintdən sonra zərbə keçirdir. Sonuncu roundda Hamru daha çox zərbə atır. Mangus Hasanov yenidən onu kanatlara sıxıb, partlayış eləndən sonra məsafəni uzadır. Əsl Mangus kimi ilanla bezənə qədər oynayır ki, sonra da sonuna çıxsın. Amma Hamru küncüsə bağlanandan sonra sağ zərbəni elə sağla qarşılayır. Hasanov son saniyələrə uğruyur və yenidən presinin sayəsində. Nəticədə Malik Hasanov hakimlərin fərqli qərarı ilə qələbə qazanır və növbəti mərhələyə çıxır.